Hazırda biz Füzuli rayonu Babı kəndinin qəbiristanlığındayıq. Bura gəlməkdə əsas məqsədimiz 13-cü əsrə aid tarixi abidə, Şeyx Babı türbəsini görməkdir. Köhnə qəbirlərin, uçub dağılmış baş daşların arası ilə gedib türbəyə çatırıq. Türbənin yaxınlığında böyük bir məscidin qalıqları da var. Məsciddən sonra danışacağam, əvvəl türbə haqqında. Türbəyə daxil oluruq. Türbənin mərkəzindəki 8 güşəli oyuqdan aşağı mərtəbəni görmək mümkündür. Ehtimal edilir ki, Şeyx Babı türbənin zirzəmisində dəfn edilib. Yerli əhali hazırda da buranı müqəddəs məkan kimi ziyarət edir. Onlar burada dualar oxuyurlar, qurbanlar kəsirlər və şamlar yandırırlar. Divardakı istəkələri də həmin şamların izidir. Bəs Şeyx Babı kimidir? Kənd sakinlərinin Şıx Baba adlandırdıqları Şeyx Babı möhtəbər şəxsiyyət olub. Yerli cəmaat ona əsasən dini xadim kimi münasibət bəsləsə də, tarixi mənbələrdə şeyxin siyasi fəaliyyətlərindən də geniş bəhs edilir. Monqolların Azərbaycanı işğal etdiyi dövrlərdə fəaliyyət göstərən Şeyx Babı yad ellərə heç vaxt boyun əyməyib. Tarixçi Fəzlullah Rəşid Əddinin yazdığına görə, 1256-cı ildə Azərbaycanda qurulan Elxanilər dövlətində hökmdarlar həmişə Şeyx Babı Yaqubla hesablaşmalı olublar. Onun əhali arasındakı nüfuzundan xəbərdar Elxani hökmdarları istər dini, istər siyasi məsələlərdə çıxarılan qərarları onunla məsləhətləşiblər. Buna görə də Babı kəndi həmin dövrdə mühüm siyasi mərkəzlərdən biri kimi şöhrət qazanıb. Türbənin yaxınlığındakı məscid də ibadət yeri olmaqla yanaşı, həm də siyasi məsələlərin müzakirə olunduğu məkana çevrilib. Şeyx Babı ətrafında topladığı müridləri ilə öz dini ideyalarını insanlar arasında yaymaqla məşğul idi. Onun yaratdığı mühit o qədər güclü olur ki, hətta Səfəvlər dövrünə qədər yaşayır. Həmin dövrdə Füzulidə və Qarabağın digər ərazilərində sufiliyin yayılması Şeyx Babı və onun müridlərinin adı ilə əlaqələndirilir. Mənbələrdə maraqlı məqamlardan biri də türbənin tikilməsi ilə bağlıdır. Tarixi qaynaqlarda qeyd olunur ki, Şeyx Babı sağ olarkən türbənin tikilməsinə özü göstəriş verir. Yaxın adamları Şeyxə bu işi Memar Məcid Əddinə həvalə etməyi təklif edirlər. Şeyx də bununla razılaşır. Dövrünün sayılıb seçilən memarlarından olan Məcid Əddin, Şeyxə onun könlünə oxşayacaq bir sənət əsəri bəxş edəcəyinə söz verir. Nəticədə ağdaşdan hörülmüş 8 güşəli möhtəşəm bir sənət əsəri yaradılır. Abidənin tikilmə tarixi mübahisə mövzusu olsa da, 1271-1275-ci illər aralığında ərsəyə gəlməsi güman edilir. Türbənin kitabəsində belə yazılıb. Bu müqəddəs türbə Zahid, Kamil, Şeyx Babı Yaqub İbn İsmail Qurxər üçün tikilib. Bəzi mənbələrdə Şeyx Babı Yaqubun İsmail Qurxər oğlu kimi göstərilməsi onun İsmaililər hərəkatı ilə bağlı olması ilə əlaqələndirilir. Ancaq bəzi tarixçilər bu iddiaları təkzib edirlər. Onların sözlərinə görə, Şeyx Babının İsmail Qurxər oğlu kimi göstərilməsi, onun İsmaillər hərəkatının nümayəndəsi olması demək deyil. Şeyx Babı sünni məzhəbinə xidmət edib. Türbədən çıxıb digər bir möhtəşəm tikiliyə, məscidə yaxınlaşırıq. Tarixi mənbələrdə qeyd olunur ki, məscid türbədən sonra, təxminən 13-15-ci əsrlərdə inşa edilib. Keçmiş məsciddən yalnız sündürlüyü 1 metr olan divarlar qalıb. Ancaq bu divarlar o qədər qalındı ki, məscidin dağılmağına heyrətlənməmək mümkün deyil. Bəs belə divarlar necə olub ki, uçub? Bu sualın cavabı bir qədər sonra. İndi isə məscidin daxilindən danışaq. Məsciddə bir neçə sütun və otaqlar olub. Nə qədər dağıntı olsa da, bunu indi də ayırd etmək mümkündür. Bu otaqların hamısı heç də ibadət üçün deyilmiş. Bəzi otaqlarda siyasi məsələlər müzakirə olunurmuş. Hətta sığınacaq funksiyasını yerinə yetirən otaqlar da var imiş. Məscidin arxa hissəsində isə qazıntı işləri zamanı aşkar edilən yeraltı sərdabələr və hamam qalığı var. İndi isə məscidin qalın divarlarının necə dağılmasına aydınlıq gətirək. Bu mövzuda bir neçə fərziyyə var. Mən ən maraqlısından danışacağam. Şeyxin müridləri onun ölümündən sonra da fəaliyyət göstərirdilər. O vaxta qədər ki, Səfəvlər Azərbaycanda hakimiyyətə gəldilər. Şah İsmail Azərbaycanın şimalında və cənubunda hakimiyyətini bərqərar edəndən sonra sünni təriqətini məhv etmək üçün mübarizəyə başlayır. Bu təriqətə aid tikillər məhv edilir, kitablar yandırılır, dini liderlər isə edam olunurlar. Rəvayətlərə görə Şeyx Babı ideyalarının davamçıları da Səfəvlər tərəfindən ağır təqiblərə məruz qalırlar. Türbənin yaxınlığında inşa edilən məscid isə Səfəvi hakimiyyətinin qəzəbinə tuş gələn sünni mərkəzlərindən biri olur. 16-cı əsrin əvvəllərində dağıdılan məscid həm dini, həm də siyasi fəaliyyətini başa vurur. Kənd sakinləri deyir ki, məscidin zirzəmisindən qonşuluqda yerləşən Əhmədallar kəndinə və İrana gizli yol var. Müharibələr vaxtı insanlar bu yollardan təxliyə məqsədi ilə, eləcə də ərzağın, silah sursatın daşınması üçün istifadə ediblər. Ancaq burada arxeoloji qazıntılar aparan tarixçilər deyir ki, bunlar sadəcə rəvayətdir. 2011-2012-ci illərdə bu ərazidə aparılan qazıntılar vaxtı iki sərdabə aşkarlanıb, ancaq yeraltı yollara rast gəlinməyib. Onu da deyim ki, türbədə bərpa işləri aparılıb. Hazırda məsciddə də bu işlər davam etdirilir. Mədəniyyət və Turizm Nazirliyindən bildirdilər ki,
bərpa prosesinin sona qədər aparılması planlaşdırılıb. Yəni, ola bilsin, yaxın illərdə məscid bütünlüklə rekonstruksiya edilmiş şəkildə tarixi abidə kimi fəaliyyət göstərsin. Sonda abidə ilə vidalaşırıq və ərazilərdə hələ öyrənilməmiş tarixi abidələr, qədim yaşayış məskənləri var. Əcdadlarımızın yaşayış tərzini, mədəniyyətini özündə qoruyub saxlayan tarixi diyara bir daha qayıtmaq ümidi ilə.